Əbdürrəhim bəy Haqverciyevin hekayələrində yuxu motivi. Xalq yaradıcılığının yazılı ədəbiyyatın yaranması və inkişafındakı rolu əvəzsizdir. Folklorun yazılı ədəbiyyatın yaranmasında böyük əhəmiyyəti olduğu kimi, yazılı ədəbiyyatın da folklor əsərlərinin inkişafındakı təsiri böyükdür. Bu təsir özünü dildə, formada və s. göstərir. Əsrlərdən bəri klassiklərimiz folklor əsərlərindən yerli yerində, mövzuya uyğun şəkildə yararlanmış və nəticə etibarilə ədəbiyyat tariximizə əbədi yaşar əsərlər bəxş etmişlər. 20-ci əsr Azərbaycan realist ədəbiyyatının görkəmli nümayəndəsi Əbdürrəhim bəy Haqverdiyev də şifahi söz sənətini dəyərləndirən, folklor motivlərindən, janrlarından, yaradıcılığında, yerli yerində bəhrələnən sənətkarlardan biri olmuşdur. Görkəmli ədibin istər nəsr, istərsə də dramaturji fəaliyyətində bu xüsusiyyət açıq şəkildə özünü göstərir. Belə motivlərdən biri də yuxu motividir. Yuxu motivi Əbdürrəhim bəy Haqverdiyevin hekayələrində bədii priom kimi işlədilir. Bildiyimiz kimi, yuxu dövr-i qədimdən sirlərlə dolu bir aləm olmuş və xalq ədəbiyyatında, xalq yaradıcılığında, xalq arasında müxtəlif inancların yaranmasına rəvac vermişdir. Belə inanclarda yuxunun görülmə vaxtı, söylənmə vaxtı və s. ilə bağlı fikirlər irəli sürülür. Yuxunun görülmə vaxtı ilə bağlı inanclarda deyilir ki, sübh çağı tezdən görülən yuxular, hardasa 4-5 arası görülən yuxular adətən cin olur. Əksinə, günorta və axşamüstü görülən yuxular isə heç bir mahiyyət daşımır. Yuxu motivi ilə biz dastan yaradıcılığında da rastlaşırıq. Belə ki, dastanda ən çox yer alan, ən çox sevilən buta vermə mərhələsində yuxu motivi xüsusilə diqqət çəkir. Qəhrəmanlar ilk dəfə bir-birlərini yuxuda görürlər və müqəddəs şəxs tərəfindən badə içirilərək aşiq olurlar. Bu xüsusiyyəti biz Aşıq Qərib, Abbas və Gülgəz, Qurbani, Tahir və Zöhrət dastanlarında açıq şəkildə görürük. Yuxu motivi ilə Əbdürrəhim bəy Haqverdiyevin hekayə yaradıcılığında da rastlaşırıq. Bu xüsusiyyət Ayın şahidliyi, Röya, Xortdanın cəhənnəm məktubları və Seyidlər Ocağı hekayələrində özünü göstərir. Ayın şahidliyi ilk dəfə Qəmərin şahidliyi sərlövhəsi ilə Həyat qəzetində nəşr olunmuşdur. Bu haqda mülahizələrində görkəmli ədib bildirmişdir. Qəmərin şahidliyində Qəmər sözü ümumxalq tərəfindən tez başa düşülmür. Ona görə də hekayə ikinci dəfə 1909-cu ildə Ayın şahidliyi adı ilə nəşr olunur. Başqa bir mülahizədə isə deyilir ki, görkəmli ədib Ayın şahidliyi kimi təqdim etsə də hekayəni, nəşr olunduqda Qəmərin şahidliyi kimi buraxılmışdır. Ayın şahidliyi qeyd etdiyimiz kimi orijinal bir mövzuya həsr olunur. Burada yuxu motivi bədii priom kimi götürülür. Hekayə həm də psixoloji məqamlarla yadda qalır. Hekayədə nəql olunur ki, axşam evinə tələsən günahsız bir şəxs quldur tərəfindən qətlə yetirilir və qətlə yetirildiyi anda həyatının son dəqiqələrində üzünü göydəki aya tutur və onu özünə şahid seçir və ona heç bir günahı olmadığını deyir və məsələdə ən təsirli məqam isə ən son arzusunu məhz aya söyləyir. Bu barədə söhbət açan qocanın söhbətlərini eşidən hekayə qəhrəmanı bundan sonra tərəddüd keçirdir və özü qarşısında bir neçə sual qoyur. Bu suallarda niyə görə axı bu göydəki ay danışmır? Ax, nə olaydı bu ay danışaydı? Nə olaydı bu ayın dili olaydı? Və s. kimi suallar qarşısında aciz qalır. Və o bu fikirlərlə yatıb yuxuya gedir və yuxuda isə öz arzularına çatır. Belə ki, ay birdən-birə dil açıb onunla danışır, həmsöhbət olur. Öz söhbətlərində ay əsrlərdən bəri şahidi olduğu hadisələrin, gördüyü tarixi gerçəkliklərin məzmunu ilə onu tanış edir. Burada maraqlı məqam odur ki, keçmişdən söhbət edən ay birdən-birə müasir dövrə keçid edir və bununla da öz doğma xalqının hələ də tərəqqi cəhətdən digər xalqlardan, əcnəbi xalqlardan geri qaldığını göstərir. Göründüyü kimi Əbdürrəhim bəy Haqverdiyev folklor əsərlərindən, nümunələrindən bəhrələnməklə yanaşı, həm də tarixin acı gerçəkliklərini, dövrün çatışmaz cəhətlərini, xalqının digər xalqlardan tərəqqi cəhətdən geri qalmağına da aydınlıq gətirmişdir. Əbdürrəhim bəy Haqverdiyevin yuxu motivinin yer aldığı ikinci hekayəsi isə Röya hekayəsidir. Röya hekayəsində baş qəhrəman olan Süleyman Əfəndi real həyatda
başına gələn müsibətləri öncədən röyasında görür. O, bu dəhşətli yuxu ilə ayılır, bu yuxudan sonra ayılır və nə üçün belə bir yuxu gördüyünü və bunu nə ilə əlaqədar olduğu barədə özünə suallar verir. Diqqət etsək, hər iki qəhrəmanın istər ayın şahidliyində, istərsə də röya hekayəsindəki yuxusunun sübh çağı tezdən baş verdiyinin şahidi oluruq və bununla da Əbdürrəhim bəy Haqverdiyev bir daha xalq arasında gəzən məşhur bir inanca işarə edir. Bu inanc isə sübh çağı görülən yuxuların Çin olması ilə əlaqədardır. Əbdürrəhim bəy Haqverdiyevin yuxu motivinin yer aldığı növbəti hekayəsi isə Xortdanın Cəhənnəm məktublarıdır. Burada görkəmli ədib maraqlı bir mövzuya toxunur. Belə ki, dövrün ictimai eyiblərini, çatışmayan cəhətlərini, din pərdəsi altında öz arzularını həyata keçirən fırıldaqçı din xadimlərinin ifşası üçün məhz Xortdan obrazını seçir. Bir Xortdan olur və bu Xortdan cəhənnəmə getmək arzusu ilə alışıb yanır. O, bu arzusuna ancaq qoşun əlinin məşhur dərmanı içdikdən sonra, 10 gün sonra getdiyi dərin yuxuda çatır. Və burada cəhənnəmdə bir çox hadisələrin şahidi olur və əsas mətləb isə onun odabaşı ilə rastlaşması məqamında baş verir. Burada odabaşının dilindən söylənilən nağıllar, rəvayətlər, əhvalatlar əsr dövrün acı gerçəklərini, ən çox da din pərdəsi altında öz arzularını həyata keçirən fırıldaqçı din xadimlərinin ifşasından söhbət açılır. Əbdürrəhim bəy Haqverdiyevin yuxu motivinin yer aldığı növbəti hekayəsi Seyidlər Ocağıdır. Əvvəl bəhs etdiyimiz hər üç hekayədə gördüyümüz kimi qəhrəman həqiqətən yuxu görür. Lakin onlardan fərqli olaraq burada qəhrəmanların dırnaqarası yuxusundan söhbət gedir. Belə ki, Seyid Əhməd və Seyid Səməd adlı iki nəfər fırıldaqçı asan yolla pul qazanmaq sevdasına düşürlər və bunun da əlacını Uzunqulaqlı adlı bir dövlətli kənddə görürlər. Onlar plan qururlar və bu plana əsasən hərəkət edirlər. Demək, bu plana əsasən bir gün Seyid Əhməd başı açıq, ayakyalın cümə günü məscidə yol tutur və burada hakü salır və xalqdan gecə yuxu gördüyünü və bu yuxuda onun məşhur Seyid Səməd adlı bir nəfərlə görüşəcəyini məhz bu meydanda söyləyir. Xalq isə yuxu adını eşitdikdə ona maraqla qulaq kəsilirlər. Əsl mətləb isə Axundun ondan nə baş verdiyini söyləyəndən sonra baş verir və Seyid Əhməd maraqla söhbətinə davam edir. O deyir ki, mən Kirmanşahda ikən cəddimi yuxuda gördüm və cəddim mənə dedi ki, sənin 7-ci ulu baban 250 il bundan qabaq bu torpaqda dünyasını dəyişib. O elə bir şəxs olub ki, xalqa şəfa verib, xalq onun əlindən çox şəfalar alıbdır və belə bir insanın qəbrinin hələ də məhcul qalması onun övladı üçün bir ayıbdır. Ona görə mən sənə bu yolda kömək edəcəm və sən filan vaxtda Uzunqulaqlı kəndinə yollanmalısan. Eyni zamanda mən Ərdəbildən sənə övladımı göndərəcəm. Bu övladımın adı Seyid Səməddir. Və bu yuxusunu danışır və xalq da buna diqqətlə qulaq asır. Bu hadisədən sonra Seyid Səməd də gəlir və onlar birlikdə asan yolla pul qazanmağa başlayırlar. Amma belə deyək, vədə yetişir və yalançı bir ocağın təməlini qoymağın məqamında onlar fikirləşirlər və belə bir qərara gəlirlər ki, bir gün hamı yatdıqdan sonra kəndin qırağına keçsinlər və yalançı ocağın təməlini qoysunlar. Və belə də olur. Bir gün gecə yarısı hər iki şəxs, Seyid Əhmədlə Seyid Səməd kəndin qırağında gəzinirlər və dərdlərinə çarə axtarırlar. Belə bir məqamda onların qarşısına bir uzunqulaq ölüsü çıxır və bunlar bu uzunqulağı bastırırlar və səhər kəndə car çəkirlər ki, ay cəmaət, məhcul qəbir tapılıb. Artıq bu qəbrə pənah gətirə bilərsiniz. Doğrudan da bu qəbir bir ocağa çevrilir xalq arasından və əməlli başlı gəlir mənbəyə gətirir. Hətta iş o yerə çatır ki, hər iki fırıldaqçı öz uydurduqları yalana inanırlar. Və bu belə baş verir ki, bir gün Seyid Əhməd hansısa bir iş dalınca şəhərə gedəsi olur və şəhərdən qayıtdıqdan sonra burada olmadığı müddətdə Seyid Səməddən əldə etdiyi gəliri tam yarı yerə bölünməsini xahiş edir. Bunda bu haqq hesabda Seyid Səməd nəsə tərəddüd keçirdir və onun tərəddüdünü başa düşür və Seyid Səmədə deyir ki, and iç ki, bu qəbirdə yatana and iç ki, bu haqq hesabda heç bir səhv olmayıb. Seyid Səməd isə tərəddüd keçirdir və ona cavabında deyir ki, bu qəbirdə yatanın nə olduğunu sən də bilirsən, mən də bilirəm. Ona görə
Amma bundan asılı olmayaraq mən and içməyəcəyəm. Və bundan sonra onlar barışırlar və birgə belə deyək, ticarətlərinə davam edirlər. Göründüyü kimi, təsvirlərdə yığcamlığa, rəvanlığa diqqət edən Əbdürrəhim bəy Haqverziyevin nəinki hekayə, dramaturji yaradıcılığında da folklor motivləri geniş yer almışdır. Məhz bu xüsusiyyət görkəmli ədibin bir yandan xalq ədəbiyyatının incilərinə, onun tarixi keçmişinə, milli mənəvi dünyasına bələdliyindən irəli gəlirsə, digər tərəfdən isə doğma xalqının gələcəyini düşünən, onu tərəqqi edərək digər xalqları kölgədə qoymaq istəyindən qaynaqlanır. Məhz bu istək Əbdürrəhim bəy Haqverdiyev yaradıcılığını xalqına daha da yaxın etmiş və onun ədəbiyyat tariximizdə əbədi yaşarlığına səbəb olmuşdur.